Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 21 fevral 2026-cı il. Buyurun, baxın izləyicilər. Maşallah olsun. Gördüyünüz bu yanı balalı mal sahib dediyinə görə birinci qarına 6 ayda doğub. Altında simental erkək balası var, 6 aylıqdır. Mal sahib deyir, elə erkək balanın qiyməti hal-hazırda 2000-2200 arasıdır. Tək satılmır, yanı balalı satılır. Buyurun, baxın izləyicilər. Mal sahib deyir, ikinci qarına da 4 aydır. Gəlin alıb səhər axşam 2 evniyə hal-hazırda 8 litr süd verir. Körpə bala da çox verib. Hal-hazırda sağılıb, yəni balası əmib, əmdikdən sonra çəkilib. Buyurun, baxın izləyicilər. Təzə qrup açmışam. Kim istəsə mənlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balalı. Kim istəsə əlaqə saxlasın, gəlsin yerində səhər axşam 2 evniyə südün saxsın, yoxlasın, fağırığına, sakitliyinə baxsın, sonra alsın. Hər kəsə öncədən təşəkkürlər.